Salam dostlar, bugün sizinle yüz ifadəsi ilə tanış olacaq. Gəlin başlayaq. Əvvəlki dərslərdə də sizə demişdim ki, mən həmişə qrammatikanı izah eləməmişdən, strukturunu izah eləməmişdən qabaq müxtəlif hekayələr, situasiyalar danışıram. Və əvvəl də dediyim kimi, bu sizə onda kömək eləyəcək ki, siz fikirlərinizi ingilis dilində daha yaxşı ifadə eləyəcəksiniz. Heç düşünmədən, qrammatikası barədə fikirləşmədən. İlk öncə situasiyalara baxaq, daha sonra isə sizə strukturu izah eləyəcəm. Deməli, qardaşım əvvəllər uşaq vaxtı çoxlu video oyunları oynayardı. Atam onun üçün oyunlar almışdı və səhərdən axşama kimi heç yemək də yadına düşmürdü. Həmişə bu oyunlarla oynayırdı. Amma indi hal-hazırda video oyunları oynamır. Yəqin ki, böyüyüb başı dərslərə qarışıb ona görə. Amma elə insanlar var ki, böyüklər var ki, indi də video oyunları oynayırlar. Amma o fərqlidir. Əvvəl uşaq vaxtı oynayırdı, indi isə oynamır. Onun əvvəllər elədiyi bir şeyi ingilis dilində ifadə eləmək istəyiriksə, onda belə deyəcəyik. I used to love playing video games. Deməli, used ifadəsini gördüyünüz kimi necə işlətdik? I used to love playing video games. Mən video oyunlarla oynamağı sevirdim. Yəni, bu o deməkdir ki, əvvəllər sevirdim, indi isə sevmirəm. Yadınızdadırsa, bəlkə də yadınızda deyil, amma bilirsiniz bunu mütləq. Kubik Rubik puzzle var. Bunun əvvəllər çox məşhur idi. Yəni, haradasa 80-ci, 90-cı illərdə çox məşhur idi. Amma indi elə də məşhur deyil. Onunla oynayan elə də çox yəni, görməzsiniz. Bəzi adamlar var ki, hələ də ona marağı var. Bütün rəngləri bir araya gətirməyə çalışırlar. Amma daha çox əvvəllər 80-90-cı illərdə, 80-90-cı illərdə daha məşhur idi. Bunu ingilis dilində belə ifadə edəcəyik. A puzzle called the Rubik's Cube used to be very popular in the 1980s. Deməli, 80-ci illərdə çox məşhur idi. Amma, və bu deməkdir ki, indi məşhur deyil artıq. Və valideynim mənə danışırdı ki, daha doğrusu valideynim yox, bir dostum var idi. O mənə danışırdı ki, əvvəllər Kubik Rubiklə dostlarla bir yerdə yarış, hətta yarış eləyirlərmiş. Kim daha tez rəngləri bir araya yığsa, o qalib gələcək. Amma indi deyir ki, biz o yarışları artıq eləmirik, artıq marağımız itib, artıq hərənin başı öz işinə qarışır, hətta heç bir araya yığılıb bir görüşə bilmirik. Onda onun dediyi cümləni belə ifadə eləyəcək. She and her friends used to have contests. Deməli, burada da işlətdik, used to have contests. Have contests, yəni yarışmaya girmək, yarış eləmək deməkdir. Deməli, əvvəllər onlar yarış eləyirdilər, amma indi eləmirlər. Növbəti bir nümunəyə baxaq. Əvvəllər yəqin ki, məlumatınız var bu barədə. İnsanlar geniş çiyinli pencəkləri, kostyumları çox sevərdilər və çox geyinərdilər bunu. Amma indi o elə də məşhur deyil. Onda belə ifadə edə bilərik. He used to love suits with big shoulders. He used to call this one his power suit. Deməli, o deyir ki, geniş çiyinli kostyumları sevərdi və bunu özünün power suit adlandırardı. Amma bu deməkdir ki, yəni, bu əvvəllər idi. İndi bu belə deyil, indi artıq bu geyim elə də bu dəbdə deyil, istifadə olunmur. Digər bir nümunəyə baxaq. Qardaşım və onun dostlarının bir rock qrupu var idi və onlar həmişə qarajda məşq edirdilər və heç vaxt dərslərini oxumurdular. Amma indi vəziyyət dəyişib. O artıq rock qrupu ilə bir yerdə ifa eləmir, dərslərinə başı qarışıb və hətta iş axtarmağa, başqa bir iş axtarmağa hazırlaşır, universitetdə oxuyur. Deməli, bunun onun əvvəl elədiyi bir hərəkətdirsə, onda biz bunu belə ifadə edəcəyik. My brother and his friends had a rock band. They used to practice in the garage. They never used to study. Deməli, heç vaxt dərs oxumazdılar. Never used to study. Used to practice. Qarajda praktika eləyirdilər, məşq eləyirdilər. Amma indi eləmirlər. Bir dostum var idi, əvvəllər çox fərqli saç düzümləri ilə bizim qarşımıza çıxırdı, amma indi sadəcə bir saç düzümündə olur. Soruşanda ki, bəs nə əcəb? O deyir ki, əvvəllər marağım var idi, amma indi elə də marağım yoxdur. Əvvəllər çox xoşlayardım belə qəribə saç düzümləri eləməyi, saçımı qəribə kəstirməyi. Onda onun dediyini belə ifadə eləmək olar ingilis dilində. He used to get some strange haircuts.
Burada da işlettik. Used to get haircuts. Get haircuts saçını kestirmek demekti. Təsəvvür edin ki, dostunuzla bir yerdə oturmuşsunuz, uşaqlığınızdan danışırsınız və o sizdən soruşur ki, uşaq vaxtı hansı oyuncaqlarla oynayırdın? Onda onun sualını belə soruşa bilər. What toys did you use to play with? Əgər fikir verdinizsə, burada yenə də biz used to-dan istifadə elədik. Amma burada görünüş biraz dəyişdi. Köməkçi fail əlavə elədik, did əlavə elədik və used-dan idi hissəciyi çıxdı. Deməli, həm cümlənin mənasına fikir verin, həm də strukturuna. Görürsünüz ki, burada artıq suala çevriləndə biraz strukturda dəyişikliklər baş verir. Və yaxud da təsəvvür edin ki, dostunuz sizdən soruşur ki, əvvəllər televizora baxırdın. Mən də deyirəm ki, hə, əvvəllər baxırdım, amma indi baxmıram. Və o da sizdən soruşur ki, nəyə baxırdın daha çox əvvəllər, nələrə baxırdın televizorda? Və onun bu sualını ingilis dilində belə ifadə eləmək olar. What did you use to watch on TV? Yenə də gördüyünüz kimi, did you use ifadəsi və ondan sonra da to watch verb fail gəldi. Digər bir nümunəyə baxaq. Məsələn, dostunuz yenə də söhbətinizə davam edirsiniz. Sizdən soruşur ki, cizgi filmlərinə baxırdın uşaq vaxtı. Siz də deyirsiniz ki, hə, baxırdım. Daha çox, ən çox da 6-cı günləri sərilər baxırdım. Çünki günün qalan vaxtları dərslərim olurdu, dərslərlə məşğul olurdum. Dostunuzun soruşduğu sual belə ifadə eləmək olar. Did you used to watch cartoons Saturday morning? Yenə də gördüyünüz kimi, did you use ifadəsindən istifadə elədik. İndi belə təsəvvür edin ki, dostunuz yenə də sizinlə söhbətə davam edir və deyir ki, əvvəllər mən evin içində, yəni çöldə yox, ev oyunlarını çox sevirdim. Məsələn, bu board game ola bilər və s. Amma indi, yəni, daha doğrusu üzrlü hesab eləyin. Dostunuz sizə deyir ki, əvvəllər ev oyunları oynamırdıq. Həmişə çölə çıxıb çöl oyunları oynayırdıq. Məsələn, voleybol, basketbol, futbol və s. bu kimi oyunlar. Amma amma indi oynamırıq artıq o çöl oyunlarını. İndi evdə oynanılan oyunlara daha çox üstünlük veririk. Onda belə bir ifadə vermək olar. It is hard to believe, but we didn't use to play indoor games then. Yəni, biz onda oynamırdıq ev oyunları. Burada gördüyünüz kimi biraz fərqli formada oldu. Didn't, yəni inkar hissəciyi artırıldı. Belə, mən idi sizə onun bütün bu situasiyaları izah eləyəndən sonra Houston'un strukturuna gəlmək istəyirəm. Yəni, qramatikasının izahına bir daha gəlmək istəyirəm. Yenə də sxem üzərində bunu sizə göstərmək istəyirəm. Gördüyünüz kimi, past, yəni keçmiş, now, indi, yəni future, yəni gələcək verilib sxemin üzərində. Və past ilə now arasında used to play yazılıb və 3 dənə x işarəsi var. Bu o deməkdir ki, biz used to ifadəsini işlədiriksə, deməli, baş verən hadisə keçmişdə baş verən bir hadisədir. Hal-hazırdakı dövrə aid deyil. Hal-hazırda əvvəllər edilən və hal-hazırda edilməyən hərəkətlərə aiddir. Biraz strukturuna daha yaxından tanış olaq. Əvvəlki cümlələrə qayıdıb analiz eləsəz, görərsiniz ki, əvvəl biz subject, yəni mübtədasını işlətdik, daha sonra used to ifadəsini və dalınca da fiilin basic formasını, yəni əsas formasını işlətdik məsdərlə bir yerdə, daha doğrusu məsdərsiz formasını. He used to play in a band, məsələn. Yəni, əvvəllər ifa eləyirdi, amma indi ifa eləmir. I used to have long hair, but now my hair is short. Əvvəllər saçım uzun idi, amma indi saçım qısadır. Hətta sonrakı cümləni deməyə də bilərsiniz. I used to have long hair, o deməkdir ki, zaten o deməkdir ki, indi mənim saçım qısadır. Yəni, bu o deməkdir ki, əvvəllər uzun idi. İnkar formasının strukturundan daha yaxından tanış olaq. Burada da yenə də didn't və üstünə gəldik used to, used to yox, used to əlavə elədik və daha sonra isə feilimizi işlətdik. Məsələn, he didn't use to study before. Əvvəllər dərs oxumurdu. Sual formasında isə did, used to və verb, yəni feil. Məsələn, did you use to have long hair? Əvvəllər saçın uzun idi. İndi sizi iki ifadə ilə də tanış eləmək istəyirəm. Çünki həmin ifadələr used to ifadəsi ilə həmişə insanlar onu səhv salırlar və qarışıq işlədirlər. İngilisində öyrənmək istəyən insanlar. Bu be used to və get used to ifadələridir.
Eğer fikir verdinizse, yani used to ifadəsi, indi bugün sizə keçdiyim used to ifadəsinin heç birində be və yaxud da get istifadə olunmadı. Nəyə görə? Çünki bunlar tamam ayrı ifadələrdir. Məsələn, mən desəm ki, she used to work bugünkü mövzumuza uyğun olaraq. Bu, təbii ki, bu deməkdir ki, o işləyirdi. Yəni, indi işləmir, bu deməkdir. Amma mən əgər be əlavə eləsəm ora, yəni be-nin formalarını am, is, are əlavə eləsəm, məsələn desəm ki, she is used to working, bu tamam fərqli bir ifadədir. Bu deməkdir ki, o işləməyə öyrəşib. Bu deməli öyrəşmək mənasında gedir. Həm də bir fərqi də odur ki, görürsünüz ki, feilin arxasına ing də artırılır burada. She is used to working. O işləməyə öyrəşib. Öyrəşmək anlamında gedir. Görürsünüz, tamam fərqlidir used to ifadəsindən. Növbəti cümləni oxuyaq. She will get used to working. Burada isə get used to, yəni used, həmin eyni mənanı daşıyır, öyrəşmək mənasını, amma daha çox gələcəkdə istifadə olunur. She will get used to working, işləməyə öyrəşəcək. Gördüyünüz kimi bu iki ifadə used-dan tamam fərqlidir. Ona görə də qarışdırmamaq üçün be və get sözlərinin işlədib-işlənilməməsinə yaxından fikir verin həmişə. İndi sizlə bir yerdə bir quiz eləmək istəyirəm. Görək bugün öyrəndiklərimizi necə başa düşmüşük və nə dərəcədə istifadə eləyə bilərik. Gəlin baxaq. A nurse says, you look familiar. You to be in the drama club. Aytan says, Elnur, it's me, Aytan. I have long hair. Do you remember? Burada keçmişdən söhbət gedir. Gəlin, indi fikirləşək görək. Mən sizə biraz vaxt verim. Görək, onları necə işlədə bilərsiniz? Yəni, sən əvvəllər drama klubda olmuşam və əvvəllər uzun saçım var idi. Əgər sizə daha çox vaxt lazımdırsa, siz burada pauza eləyib fikirləşə də bilərsiniz və sonra play düyməsini basıb cavabına baxa bilərsiniz. Məncə bu daha yaxşı olar sizin üçün. Gəlin baxaq. Elnur says, you look familiar. Did you used to be in the drama club? Aytan, sən mənə tanış gəlirsən. Sən drama clubda var idin. Aha, indi gördünüz ki, sual köməkçi feildən istifadə eləyik. Did you use to be in the drama club? Aytan says, Elnur, it's me, Aytan. I used to have long hair. Do you remember? Ay, bu mənim, Aytan. Əvvəllər uzun saçım var idi. Deməli, Elnur onu, bunlar ikisi görüşürlər, Elnur onu elə də yaxşı tanıya bilmir. Biraz sual eləyir onu. Sən drama klubda var idin. Deməli, bu deməkdir ki, dəqiq onu tanıya bilmir. Nəyə görə? Çünki Aytanın saçı qısadır. Əvvəllər amma onun uzun saçı var idi. Fərq ondadır. Ona görə də deyir, I used to have long hair. Digər bir nümunəyə baxaq, quizə baxaq. Elnur says, there is Fuad all alone. Was he always that shy? Aytan says, Fuad, he never stopped talking. Let's go say hi to him. İndi burada yenə də pauza verib fikirləşə bilərsiniz. Və mən indi sizə cavabı göstərəcəm. Təbii ki, siz pauzanı verin və cavabınızı biləndən sonra təzdən play basıb düzgün cavaba baxa bilərsiniz. Gəlin, baxaq düzgün cavaba. Elnur, there is Fuad all alone. Was he always that shy? Aytan, Fuad, he never used to stop talking. Let's go say hi to him. Deməli, Elnur Fuadı görür, deyir ki, o belə həmişə utancaqdır. Görür ki, Fuad sakitdir, utancaqdır, danışmır. Aytan da deyir ki, Fuad, o həmişə çox danışardı, heç vaxt danışmağı kəsməzdi. Gedək ona salam verək. Deməli, nəyə görə Aytan dedi ki, he never used to stop talking? Çünki Fuad hal-hazırda çox utancaq görünür, danışmır və onun o deməyi ki, talking, bu keçmişə aid bir şeydir. Əvvəllər olub, indi olmayan bir şeydir. Ona görə də used to ifadəsindən istifadə olundu. Növbəti quizə baxaq. Aytan says, she looks so different now. She not wear glasses. Fuad says, we all look different now. We be a lot younger then. Deməli, Aytan deyir ki, o çox fərqli görünür indi. Eynək geyinmirdi. Yəni, eynək istifadə eləmirdi. Fuad da deyir ki, biz indi hamımız fərqli görünürük. Onda daha cavan görünürdük. İndi bunun yenə də pauzanı düyməsini basın və düzgün cavabı tapmağa çalışın. Mən sizə indi cavabı göstərəcəm.
Ayten says, she looks so different now. She didn't used to wear glasses. Fuat says, we all look different now. We used to be a lot younger then. Demeli burada Ayten diyor ki, o demeli Ayten eğer deyirse didn't used to wear glasses. Bu demektir ki, hal-hazırda o onun gösterdiği kız eynək istifadə eləyir. Amma əvvəllər istifadə eləmirdi. Ona görə deyir ki, didn't used to wear. Və Fuadın dediyinə əsasində biz belə nəticəyə gələ bilirik ki, o deyir ki, biz əvvəllər cavan görünürdük və bu deməkdir ki, indi biz elə də cavan görünmürük, gənc görünmürük. Sonuncuya baxaq, sonuncu quizimizə. Fuad says, in this picture, were you going to the gym? Ayten says, no, we wear exercise clothes everywhere. İndi Fuad... Fuad ilə Ayten şəkilə baxırlar. Fuad deyir ki, bu şəkildə sən idman zalına gedirdin. Ayten deyir ki, yox, biz idman zalına getmirdim. Biz o vaxtda hər yerə gedəndə idman paltarlarımızı geyinirdik. Yəni, bu deməkdir ki, indi geyinmirik. Cavabına baxaq. Fuad, in this picture, were we going to the gym? Ayten, no, we used to wear exercise clothes everywhere. Deməli deyir ki, biz əvvəllər hər yerə gedəndə idman paltarları geyinirdik. Yəni, indi geyinmirik. Used to wear bu deməkdir ki, indi geyinmirik hal-hazırda. Yəni, hal-hazırda biz hər yerə idman paltarı geyinmirik. Bir dənə quizə də baxaq. You play with Asif's band? Sometimes we practice at Asif's garage after school. Demek ki, iki dost bir-birinle söhbət edirlər. Deyir ki, Asif'in qrupu ilə məşq edir, ifa edirdin. O deyir ki, bəzən qarajda məşq edirdik bir yerdə, Asif'in qarajında. İndi bunun cavabını da sizə göstərəcəm. Siz yenə də pauza verin və cavabı tapmağa çalışın. Did you used to play with Asif's band? Sometimes we used to practice at Asif's garage after school. Və bu deməkdir ki, əvvəllər məşq eləyirdik, amma indi məşq eləmirik. Əvvəllər ifa eləyirdim, amma indi ifa eləmirəm. Bu qədər dostlar. Ümid eləyirəm, bu dərs hamınız üçün faydalı oldu. Əminəm ki, faydalı olacaq. Gələn dərslərdə görüşənə qədər.